Üç rəngli bayraq ilk dəfə 1918-ci il 9 noyabr Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurası tərəfindən təsdiq edilib. 1990-cı il noyabrın 17-si Naxçıvan Muxtar Respublikası Ali Məclisində Heydər Əliyevin sədirliyi ilə keçirilən sesiyada Azərbaycan Xalq Cümhuriyyəti üç rəngli bayrağı Muxtar Respublikasının bayrağı kimi qəbul olunub. 1991-ci il 5 fevral üç rəngli bayraq Azərbaycan Respublikasının Ali Soveti tərəfindən təsdiq olunub. 2009-cu il noyabrın 17-sində Azərbaycan Prezidenti İlham Əliyev Dövlət Bayrağı gününün təsis edilməsi ilə bağlı sərəncam imzalayıb. Həmin sərəncama əsasən 9 noyabrda ölkəmizdə Dövlət Bayrağı günü elan edilib. 2010-cu ilin sentyabrın 1-də İlham Əliyevin iştirakı ilə Dövlət Bayrağı meydanının təntənəli açılışı olub. Həmin meydanda Azərbaycan Respublikasının Dövlət Bayrağı ucaldılıb. Hündürlüyü 162 metr, eni 35, uzunluğu 70 metr. Çəkisi təqribən 350 kg. Guinness Dünya Rekordları Təşkilatları 2010-cu il mayın 29-da Azərbaycan Dövlət Bayrağı dirəyinin dünyada ən yüksək bayraq dirəyi olduğunu təsdiq edib.